Hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Mən Şamxal Sadıxlı. Miq və sertifikasiya hazırlayan ixtisari sinif müəllimləri üçün MHM kitabından mərtəbə sinif 2 bölməsinə aid testlərin izahına baxacağıq. İzahlara keçməmişdən əvvəl qeyd edirəm ki, Miq və sertifikasiya hazırlayan ixtisari sinif müəllərləri riayaziyyatdan onlayn hazırlığımıza qoşulmaq istəyirlərsə, üst tərəfdə göstərilən nömrə ilə əlaqə saxlaya bilərlər. 055 780 66 37. Başlayaq testlərin izahına. 418-dən başlayır. 2 ədədin cəmi 803-dür. Bu ədədlərdən birinin təklik rəqəmi 0-dır. Əgər 0-ı siz seçsəc, digər ədəd alınır. Beləcə ədədi tapın. İndi qaydanı deyirəm. Əgər bu iki ədədin cəmi iki rəqəmli ədədsə, burada 3 rəqəmli verib, amma ümumi qaydanı deyirəm. İki rəqəmli ədəddisə, deməli bu ədədlərdən biri iki rəqəmli ədəd olanda. Biri iki rəqəmli ədəddir, digəri isə bir rəqəmli ədəddir. Burdadakı kimi, əgər bu cəm üç rəqəmli ədəddirsə, üç rəqəmli ədəd, ədəd olanda. Biri üç rəqəmli ədəddir, digəri isə iki rəqəmli ədəddir. Bu tip məsələlərdə cəm dörd rəqəmli ədəddirsə, məsələn tutaq ki, özümüzdən götürəcəm 5261 olsun. Dörd rəqəmli ədəd isə, deməli bu ədədlərdən dörd rəqəmli ədəd olanda, biri dörd rəqəmli ədəddir, digəri isə bundan bir vahid az üç rəqəmli ədəddir. Qaydamız necə oldu? Cəm iki rəqəmli ədəd isə bir iki rəqəmlidir, digəri bir rəqəmli. Cəm üç rəqəmli ədəd isə avtomatik olaraq elə üç rəqəmli olduğuna görə biri üç rəqəmli, digəri iki rəqəmlidir. Cəm dörd rəqəmli ədəd isə avtomatik olaraq biri dörd rəqəmli, digəri isə bundan bir vahid kiçik üç rəqəmli ədəddir. Bu oldu bizim qaydamız. Keçək testlərin izahına, testlər üzərində tam aydın şəkildə başa düşəcəyik. 2-dən cəmi nəçədir? 83 Avtomatik olaraq bildik ki, bu ədədlərdən biri üç rəqəmlidir, digəri isə 2 rəqəmlidir. Üç rəqəmli olduğuna görə. Ədədlərdən birinin təşkil rəqəmi 0-dır. Biz ədədin yüzlüyünü bilmirik, a götürürük, onluğum b və həmin o deyir, a təşkil rəqəmi 0-dır. Həmin o sıfırı üç rəqəmli ədədin arxasına yazırıq. AB0. Və əgər sıfırı silsək, baxın burada göstərirəm, AB0. Sıfır sıfırı siləndə yerdə nə qalır? AB qalır. Üstərinə gəzirəm. AB-ni gəzirəm. Ən həqiqətən də sıfırı siləndə nə olur? Digər ədəd alınır. Burdan sıfırı görməsə, yəni tutaq ki, burdan sıfırı yoxdur. Nə alındı? Digər ədəd alındı. AB AB eyni ədəddir. Onların cəmi neçə idi? Cəmi 803. Və böyük ədədi bizdən soruşur. İndi bu ədədi tapaq ki, bu ədəd neçədir? 0-ın üstünə B gəlib 3 alıb, onda B-nin qiyməti neçədir? 0 istə neçə gənd 3 eləyir, təbii ki, 3. Onda B bərabərdir, bura yazırıq. 3-əm. B-nin yerinə 3 üç yazdıq. 3-ün üstünə A gəlib 0 alıb. Üçün üstünə neçə gələndə sıfırla bitər? Rəqəmlər söhbət gedirsə, deməli a ancaq bərabər olar neçiyə? 7-yə. Deməni də qiyməti 7 imiş. Yəni 7 3 üstə 7 gəlib 1001 yadda, 7 aşağı düşəndə o da 1 8 olub. Yəni bu ədəd 730 üzərinə gəl 73 formasında imiş. Ki 730-un 0-ın siləndə digər ədədi alınır. Bizdən də nəyi soruşur? Böyük ədədi tapın. Böyük ədədi nə seç oldu? Çağımız oldu 730 E variantı. 419-cu su. İki ədədin cəmi 682-dir. Bu ədədlərdən birinin təklik rəqəmi 0-dır. Əgər 0-ı silsək, digər ədəd alınır. Kiçik ədədi tapın. Yenə də nə götürürük? AB0. 0-ı siləndə yerdə nə qalır? Yəni burada yenə təşkil göstərək AB0-dır. Yoxdur bu 0. Nə qalıb yerdə? AB qalıb. Üzərinə gəlmişik AB-ni. Nə çalmışıq? 682. Yenə də 0-ın üstünə B gəlib 2 alıb, 0-ın üstünə gənd 2 eləyir. İçinə sıfır çıxırıq, b = 2-yə. B-nin qiyməti 2-dir. Burada yazırıq 2. 2-nin üstünə a gəlib və 8 alıb. 2 üstünə neçə gəndə 8 eləyir? 8-dən 2-ni çıxanda a nəyə bərabər olur? 6-ya. Yəni 2 üstünə 6 gəndə 8 eləyir. A-nın da qiyməti neçəymiş? 6. Bura da 6 yazırıq. Deməli bu ədəd 620, üzərinə gəl 62 formasını demiş. 620-dən 0 siləndə digər ədəd alınırmış. Nə soruşulur indi bizə? Kiçik ədədi tapın. Kiçik ədəd neçə olacaq? Kiçik ədəd təbii ki 62, B variantı. 420-ci suala baxırıq. 420-də 2-yədərinin cəmi 1364'dür. Artıq dörd rəqəmli ədəd isə qaydamız necə idi? Dörd rəqəmli ədəddirsəcə, deməli ədədlərdən biri dörd rəqəmli, digəri 4-dən 1 vahid kiçik 3 rəqəmlidir. Dörd rəqəmli ədəddirsə onda götürürəm A minli, B yüzlük, C onluk təşkili nə götürəcəm? Təşkili burda deyir, həssonu 0-la bitir, 5-lə bitir, 3-lə bitir. Neçədirsə onu götürürəm. Bu ədədlərdən birinin təşk rəqəmi neçədir deyir? 0. Təşk rəqəmini neçə götürürəm? 0. Sıfır. Bu sıfırı silsək digər ədəd alınır. Burda göstərək ABC 0-dır. 0 siləndə nə qalır yerdə? ABD qalır. Üzərinə gəlirik. ABC-ni. Və bu cəm nəçə olur? 1364. Və indi 1-1 yoxlayırıq. Ə, həmin ədədləri, rəqəmləri tapaq. 0 üstə c gəlib 4 alıb. 0 üstə neçə gələndə 4 eləyir? 4-dən 0-ı çıxırıq, c bərabərdir 4-ə. C-nin yerinə 4 yazıram. 4 üstə b gəlib 6 alıb. 4 üstə neçə gələndə 6 eləyir? 6-dan 4-ü çıxıram, b bərabər olur 2-yə. B-nin yerinə 2 yazdım və burada da 2 yazıram. 2 üstə a gəlib 3 alıb. 2 üstə neçə gələndə 3 eləyir? 3-dən 2-ni çıxıram, a bərabərdir 1-ə. A-nın da qiyməti burada 1-dir. Deməli bu ədəd 1240 üzerinə gəlsin 124 şəklində imiş. Həqiqətən də 1240-ın 0-ın siləndə nə qalır yerdə? 124 qalır. Digər ədədi verir, bəli. Yoxlayaqsa 0üstə 4, 4 2üstə 4, 6 2üstə 1, 3, 1 də bura gəlir, cavabımız 2364. Nə soruşur? Böyük ədədin rəqəmləri cəmi tapın. Böyük ədəd 1240-dır. Rəqəmləri cəmi olanda 1üstə 2, 2üstə 4, 0. 1üstə 2, 3, 3üstə 4, 7, 7üstə 4 Milyon dəfədə 0 gəlsə, yenə də cavabımız eləyir. 7 D variantı. 421-ci sualda. Ədədin sağına 6 yazdılar. Alınmış ədəddən əvvəlki ədədi çıxsaq 24 alınır. Əvvəl verilmiş ədədi tapın. Qayda kimi bundan qabaqçı ki, video izahlarda qeyd etmişdik. Bir də təşəkkür olsun. Qayda kimi yadda saxlayırıq ki, ədədin sağına bir rəqəmli ədəd yazdığda, yəni 6 bir rəqəmli də ədəd yəni ədəd 10 dəfə və ədədin özü qədər və ədədin özü qədər. Qayda kimi yadda saxlaya bilərsiz. Nümunə göstərəm. Taxta bir dənə rəqəm götürək və yaxdı ədəd götürək. Ədəd olsun tam aydın olsun. 17. Sağına bir dənə rəqəm yazaq. 17 idi, sağına bir dənə rəqəm yazırıq. 8 yazdıq. Nəticə oldu 178. Qaydamız nə idi? Ədəd 10 dəfə. Yəni 17-ni nəyə vururam? 10 dəfə deyəndə ona vururam. 10 dəfə və ədədin özü qədər. Ədədi nəça yazmışdıq? 8. Üzərinə gəlirəm 8. 17-ni 10-a vura biləndə 170, üstünə 8 gəldikdə eləyir 178. Qaydamız nə oldu? Bir rəqəmli ədəd yazanda ədəd 10 dəfə və ədədin özü qədər. Başqa bir nümunəyə baxaq. Rəqəm yazaq təkcə 2-dir. Sağına bir dənə rəqəm yazaq 4. Nəticə oldu 24. Necə artdı bu? 2 10 dəfə, yəni həmin ədəd 10 dəfə vururam 10-a. Bir də yazılan rəqəmin özü qədər. Üzərinə nə gətirəm 4. 2-ni 10-a vura biləndə 20, üzərinə 4 gəldikdə 24. Rəqəm tam aydın oldu. Bəs iki rəqəmli ədəd yazanda necəcə? Yəni ədədin sağına iki rəqəmli ədəd yazılır. İki rəqəmli ədəd yazdığda isə 100 dəfə 100 dəfə və ədədin özü qədər yenə də bu şərt. 100 dəfə və ədədin özü qədər. Tutaq ki, yazıram. Ədədimiz olsun 25. Sağına iki rəqəmli bir dənə ədəd yazım. 81. 25 idi, artıq b ədədimiz oldu 2581. Ədəd necə artdı? Ədəd özü 100 dəfə. 25-i nəyə vururam? 100-ə və ədədin özü qədər. Üzərinə neçə gəlirəm? 81. 25-i 100-ə vurduqda eləyir 2500. Üzərinə 81 gəndə neçə eləyir? 2581. Yəqin ki, bu 100 dəfədə aydın oldu. Yəni ədədin sağına iki rəqəmli ədəd yazdıqda bu bir rəqəmli ədətsindir, bu iki rəqəmli ədətsin. Üç rəqəmli ədəd yazdıqda isə 1000 dəfə olacaq. 1000 dəfə və ədədin özü qədər. Yenə də ədədin özü qədər bu üç rəqəmliyə aiddir. Dörd rəqəmli ədəd olsaydı 10000 dəfə və ədədin özü gəlir. Yəqin ki, qaydamız aydın oldu. Baxın, bu nümunələrdən sonra özünüz də e, belə deyək, qoralamada öz üçün nümunələr yazın, görün ki, tam aydın olsun. Yəni praktikanı e, belə deyək də tərtib eləyin ki, praktikada yoxluyun ki, mahiyyət tam aydın olsun və yadda qalsın. 2 gün, 3 gün sonra artıq yaddan çıxmasın. İndi ədədin sağına 6 yazdılar. Təbii ki, bu məsələdə ədədi özün bizə verməyəcəklər. Həmin ədədi nəçə olsun? Ədədimiz x-dir. Sağına 6 yazırıq. X-in sağına 6 yazırıqsa nə oldurdu? Bir rəqəmli ədəd yazanda ədəd 10 dəfə, onda onu nəyə vururam? X-a. 10x eləyir və ədədin özü qədər. Neçə yazmışdılar? 6 yazmışdılarsa üstünə 6 gəlir. Özü qədər artır. Əvvəlki ədədi çıxsaq alınmış ədəddən, alınmış ədəd bu oldu. Və əvvəlki ədədi çıxsaq, əvvəlki ədəd nə idi? X. X-i çıxsaq neçə alınar deyir? deyir? 24. Onda bərabərdir 24-ə. 10x-dan x çıxanda neçə qalır? 9x bərabərdir. Müsbət 6-nı sağ tərəfə keçirdəndə işarəni olur mənfi olur. 24-dən 6-sını çıxanda 18. 18-i 9-a böləndə x = 2. Nə soruşur? Əvvəl verilmiş ədəd hansıdır? Əvvəl verilmiş ədəd x idi. x-də nəyi tapdıq? 2. Cavabımız olur A variantı. Tutaq ki, yoxlayaq. 2 idi. Sağ nahiyə yazdıq 6. 26. Əvvəlki ədədi çıxsaq, əvvəlki ədəd nəçaydı ki? 2-ni çıxanda nə şey qalır? 24. Bizələ deyir ki, 24-ünsuz alınırdı. Doğru, tapdıq. Növbəti sual 422. Ədədin sağına 4 yazdılar, alınmış ədəddən əvvəlki ədəd çıxsaq 1138 alınır. Əvvəl vermiş ədədi tapın. Əvvəlki ədədimiz x olsun. Sağına 4 yazırıqsa x 10 dəfə artır və ədədin özü qədər, yəni 4 vahid. Əvvəlki ədədi çıxsaq, yəni x-i çıxsaq, nəçə qalacaq? 1138. 10x-dan x-i çıxanda qalar 9x. 4 müsbətdir. Tağa keçəndə nə olur? Mənfi. 1138-dən 4-ü çıxanda qalar 1134. 1134-ü 9-a bölüb həmin əvvəlki ədədi tapacam. X da bərabərdir. 11-i 9-a böləndə 1 dəfə, 2 qalır. 23-ü 9-a böləndə 2 dəfə düşər, 5 qalır. 54-ü 9-a böləndə düşər 6. 126. Əvvəl verilmiş ədəd hansıdır? Əvvəl verilmiş ədədimiz 126 imiş. keçirək növbəti suala. 423. Ədədin sağına 3 yazdılar. Alınmış ədəddən əvvəlki ədədi çıxsaq 228 alınır. Əvvəl verilmiş ədədin rəqəmləri cəmini tapın. İndi videonu izahı saxlayın, özünüz həll etməyə çalışın ki, e, görün mahiyyət tam aydın olub, yoxsa yox. Yenə ədədimiz nəçə olsun? Ədədimiz x'dır. Sağına 3 yazanda, bir rəqəmli ədəd yazanda nə olur? Ədəd 10 dəfə eləyir, 10 dəfə artırmaq nə deməkdir? 10-a vururuq. 10x və ədədin özü qədər özü neçədirsə 3 yazmışıqsa 3 artdı. Əvvəlki ədədi çıxsaq, x-i çıxsaq, neçə anırdı deyir? 228. Yazıram 200-i, 8. Və bunu həll edirəm. 10x-dan x çıxanda qalar 9x. Müsbət 3-dür, sağ tərəfə keçərkən də mənfi olur. 228-dən 3 çıxanda cavab verir 225. x-də bərabərdir 22-ni 9-a böləndə düşür. 2 dəfə 18, 4 qalır, 45-i də 9-a böləndə cavab düşür 5. 25. Nə soruşur bizdən? Əvvəl verilmiş ədədin rəqəmləri cəmi tapın. Əvvəl verilmiş ədəd nəticəyimiş? 25. 25-in rəqəmləri cəmi nəticə eləyir? 2 üstə gəlirəm 5, cavab eləyir 7. B variantı. Növbəti sual. 424. Ədədin sağına 12 yazdılar. Alınan ədəddən yeni ədədlə əvvəlki ədədi toplasaq, ana əvvəlki ədədinə yeni ədədi toplayırıq artıq. Çıxma yoxdur. 517 alınar. Əvvəlki ədəd neçədir? Yenə yəni də əvvəlki ədəd nəçə olsun? X. Sağına bu səfir neçə rəqəmli ədəd yazıblar? 2 rəqəmli. 2 rəqəmli də 100-ün arxasında neçə sıfırı var? 2-dən sıfır var. Deməli ədəd neçə dəfə artacaq? 100 dəfə artacaq. 3 rəqəm yazsaydı edirlər. 3 dənə sıfır nəyin arxasında olur? 1000-in arxasında olur. 1000 dəfə artacaq. 12 yazıblar. Deməli ədəd 100-dəfə 2 rəqəmli ədəd olanda onda 100-ü vururam x-i eləyir 100x və ədədin özü qədər üstünə gəlirəm 12. Bu ədədlə, yəni yeni alınan ədədlə, yeni alınan ədədimiz budur. Əvvəlki ədədi toplasaq, əvvəlki ədədə nə götürmüşdü x? Bunu toplasaq, üzərinə x də gəlsə, gəldiyi bizdə. Neçə alınar? 517 alınır. 517. Bu tənliyi həll eləyək, sonra görə bizdən nə soruşur. 100 üstə x gələndə, yəni 100, x da 1 deməkdir. Həmin o 1 belə deyə də görsənmir, gizlin şəkildədir. Yazılsa da olar, yazılmasa da olar, eyni şeydir. 100 da 1, 100 1x = 12. Sağ tərəfə keçirəndə nə olacaq? Çıxma olacaq. 517-dən neçəsini çıxacağıq? 12-sin. Cavab nəticə qalacaq? 505. 101-i vurub yıxsa 505 alıb. Onda 505-i bölürük 101-ə. X nəyə bərabərmiş? 5-ə. Əvvəlki ədədi necədir? Əvvəlki ədədi nəymiş? 5. Cavabımız olur 424-də A variantı. 425-ci sualda. 2542 ədədində daha doğrusu ədədinin 3 rəqəmli ədədi toplasaq ədədinə. Təklik rəqəmləsa 3 2 vahidi artar. Onluqların sayı 3 vahid azalır, yüzlüklərin sayı 4 vahid artar. Üç rəqəmli ədədi tapın. Yəni bu ədədin əslında burdakı ədədin heç bir önəmi yoxdur. Burdakı ədəd verilib 2542. Tutaq ki, bura yazsa idi 5681, yenə bir fərqi yoxdur. Nədirsə, digər qaydalarla həll edəcəyik. Təbii ki, siz burada bir-bir artıra da bilərsiniz. Yəni kim burdakı sualın izahını başa düşmürsə, yəni bu ədədin təşkili 2 vahid artırar, onluqların sayı 3 vahid azaldar, yüzlüklərin sayı 4 vahid artırar. Həmin ədəddən əvvəlki ədədi çıxar və ya da əvvəlki ədəddən həmin ədədi çıxar, azdsa, həmin o üç rəqəmləri tapa bilər. Yəni dediyim kimi, o yolla da tapa bilər. Kim indi bundan sonra deyəcəyim izahı anlamamasa. Nəyin deyirik? Təklik rəqəmlərinin sayı 2 vadi artar. Bax, ədədin təkliyi deyəndə bir nəzərdə tutur. Onluğu deyəndə 10 on nəzərdə tutur. Yüzlüyü deyəndə 100 yüz nəzərdə tutulur. Minliyi deyəndə 1000 min. və s. bu qaydən təşkil 2 vahid. Yəni artır, azalır sonra baxacam. Onda 1-i vuranda 2-yə neçə edir? 2. Yadda saxladım. Onluq neçə vahiddir? 3 vahid. 10-u vururam 3-ə neçə edir? 30. Yüzlük 4 vahiddir. Onda 100-ü vururam 4-ə neçə edir? 400. Artanları 1 götürürəm. Azalanları 1. Təşkili artır və başqa artan nədir? Artan bir də yüzlükdür. Yüzlük artır. Nə qədər artdı? 400, bu da 2. Nə qədər eləyir? 400 üzərinə gəl 2, bu elə də 402. Amma onluq nəyinib? 3 vahid azalıb. Biz də onluğu nə qədə tapdıq? Nə qədər, qədər azalmış əslində? 30 vahid. 402-dən çıxırıq 30-u. 430-un çıxanda qalar 370, o da 2, cavab verir 372. Həm üç rəqəmli ədəd neçə imiş? 372 D variantı. 426-cı sual. Öz təkcik rəqəmindən 3 dəfə böyük olan iki rəqəmli ədədi tapın. Təbii ki, bu da variantla daha rahatdır. Bu 15 cavabıdır. Təkcik rəqəmi 5-dir. Həmin o 5-i 3 dəfə artıranda 15-i verir. Bu tip məsələləri variantla işləmək daha əlverişlidir. 427-ci suala baxırıq. Rəqəmin sağına 8 yazsaq, ədəd 14 dəfə artar. Bu rəqəmi tapın. Rəqəmimiz nəçə olsun? Bu hərfinə yazaq x-dır. 8 yazırıqsa yenə bir rəqəmlə də yazmışıq. Deməli bu rəqəm 10 dəfə, yəni 10 vurulsun x. 1 də həmin rəqəmin özü qədər, həmin yazılan ədədin özü qədər. Neçə yazırmışdı? 8 yazmışdı, üzərinə gəlir 8. Belə bir ədəd yazırıq. Və deyir ki, ədəd 14 dəfə artar. Aha, burdan başa düşürəm ki, 10x üstə gəlsin 8, x-dan neçə dəfə böyükdür? 14 dəfə böyükdür. Kiçik olan hansıdır? x. Onda bunu da mən 14 dəfə artırıram, vururam 14-ə. 14 dəfə artırdımsa, onda bunlar bir-birinə nədir? Bərabər. Onda 14x-dan 10x-in çıxanda 8 bərabər olur. 14-dən 10 çıxanda nə isə qalır? 4x-a. 8-i bölürəm 4-ə. x nəyə bərabər olur? 2-yə. Bu rəqəm neçə imiş? Rəqəm 2-dir. Yəni həqiqətən də burada göstərək. 2-dir. Sağına 8 yazanda neçə eləyir? 28. Ədədi nə qədər artdır? 2-dən 28-ə artırır. 28 artır. 28-i böləndə 2-yə nəçi düşür? 14. Yəni bu rəqəm 14 dəfə artırır. 428-ci sual. İki rəqəmli ədədin rəqəmləri cəmi bu ədəddən 4 dəfə kiçittir. Bu şərti ödəyən ən böyük iki rəqəmli ədədi tapın. İki rəqəmli ədədimiz var. Biz bu iki rəqəmli ədədin AB şəklində göstəririk. İstəyisiz XY kimi də göstərə bilərsiniz. DC kimi də göstərə bilərsiniz. Bu bizdən aslı olan bir şeydi. AB götürdük. AB-nin açılışı necə olacaq? 10. A üzərinə gəlsin 5 əşkində. Bu kimə qaranlıq qalıbsa indi mahiyyətini izah edeyim. Taxta bir dənə ədədimiz var 37 ədədi. 37 ədədi 3 nədə durub? Onluqda. 3 vursun 10. Üzlərən gəlsin 7 nədə durub? Təklikdə. 7 vursun 1 şəxsindədir. 3 * 10 = 30, 7 * 1 = 7. Ilir. 30 + 7 = 37. 37-ni vuraq. Ona görə A5 açılışı 10-a üzlərən gəlsin B olur. Çünki A onluqda durduğuna görə 10-a vururuq, B təklikdə durduğuna görə 1-ə vururuq. Yəni nə, hər hansı bir ədədlə 1-ə vıranda özün alırıq deyib mən yenə də B yazdım. Yəqin ki, mahiyyəti tam aydın oldu. Birdən də nümunə göstərəm. Məsələn, rəqəmimiz var 54. 5 nədə durub? Onluqda. 5i vururuq 10-a. Necə ki, A burada onluqda durduğuna görə A-yı vırmışdıq 10-a. Üzərinə gəlsin. 4 nədə durub? Təklikdə. 4-ü nəyə vururuq? 1-ə. 4 birin 4. 5 onun 50, 4 birin 4. 50 üstə 4, 54. Yəqin ki, A-B-nin atılışını artıq başa düşdük. Ona görə A-yı 10-a vururuq, B-yı 1-ə vururuq. Nə, lütfən siləy. Rəbbə deyəndə daha doğrusu ekranı siləy. Biz daha davam edək. İki rəqəmli ədədin rəqəmlərinin cəmi bu rə ədəddən, həmin bu rəqəmləri cəmi deyəndə artıq rəqəmlə söhbət gedirsə, A və B-dən söhbət gedir. A üstəgəlsin B. Bu ədəddən, yəni 10A üzərinə gəlsin B-dən 4 dəfə kiçikdir. Kiçik olan hansıdır? A üstəgəlsin B. Nə qədər kiçikdir? 4 dəfə. 4 dəfə kiçikdirsə, onda mən bunu 4 dəfə artırıram ki, bunlar bir-birinə olsun, bərabər olsun. 4-ü a-ya vuran da 4a, 4-ü b-yə vuran da 4b bərabərdir 10. a üzərinə gəlsin b. Bura qədər nə Təzədən edirsiniz? Təzədən beyninizdə təhlil eləyirsiniz. Necə getdi? Necə qaydaya gəldi? Bura qədər necə gəldik? Və davam edirik. 10-dan 4-ü çıxanda qalır 6a. 4b-dən də b-yə çıxanda, yəni a-ları bir tərəfə gətiririk, b-ləri bir tərəfə. 4b-dən b çıxanda nəyisə qalır? 3b. 63 hər biri nəyə ixtisar gedir? 3-ə ixtisar gedir. 3b-ni 3-ə böləndə qalır 1b, bərabərdir. 6a-nı da 3-ə böləndə nə qalır? 2a. Onlar hər zaman bir-birinin tərsinə bərabər olur. Niyə də tərsinə bərabər olur? Mən b-nin yerinə 2 yazdım, yəni 1-i 2-yə vırsam. a-nı da yerinə 1 yazdım, 2-ni 1-ə vırsam bir-birinə bərabər olar. Başqa rəqəmlər götürə bilirik, təbii ki, götürürük. Birinci ədədimiz onda nəçə olacaq? ab ədədimiz değildi. a-nın qiyməti 1 oldu, b-nin qiyməti 2 oldu. Demə birinci ədədimiz neçədir? 12. Nəyə görə? Burda göstərirəm. Ədədimiz AB değildi. A-nı burda yerin neçə yazdık? 1. Yazdım bura 1. B-min yerin neçə yazdım? 2. Bura olduğu için. Bu ədədler neçə-neçə artırır? Bu ədədler ilə həmin aldığımız birinci ədədin misli qədər artırır. İndi buranı silim. Bura qədər yəqin ki aydındır. Bir də təşkilə baxırsınız. Birinci ədədimiz neçə oldu? 12. Yəni A-nın qiyməti bərabərdir 1-ə, b bərabərdir 2-yə. Bunlar da rəqəmlərdir, yadda saxlayın. A-nı indi 1 2 dəfə artıranda bu olur 2, bu olur isə nəcə? 4. Ona görə deyirəm ki, misli qədər artır. 2 4 24. Sonra a-nı 3 dəfə artıranda, 1-i 3 dəfə artıranda bax 1-nə 2, bunlar misli qədər artır. 1-i 3 dəfə artıranda 3, 2-ni 3 dəfə artıranda 6. 36. Budur 36. Yəni həqiqətən də 12-nin 1 misli, 2 misli deməkdir, bu 3 misli deməkdir 12-nin. Sonra a-nı 4 dəfə artırırıq. 4, 2-ni 4 dəfə artıranda 8. 4 8 neçə nə ne olacək? 48. A-nı indi 5 dəfə artıranda 1 * 5 = 5, 2 * 5 neçə edir? 10. Burda üzi saxlayıram ə, alınmaz ödəməz. Nə üçün ödəmir? 10. Yadıma salaram ki axı a b rəqəmdirsə, çünki iki rəqəmli bir ədəd 2-nən rəqəmlən əmələ gəlir. 10 rəqəm deyil axı. Mənim sonuncu rəqəmim 9-dur. 9-dan böyük rəqəm ola bilməz. Deməli artıq sonuncusu nə olacaq? 48. Bizdən də soruşur ən böyük rəqəmlə də tapın. Ən böyük rəqəmlə də dolacaq 48. 428-ci sualın cavabımız olacaq C. Tutaq ki 12 12 artırdıq, burada da yoxlaya bilərdik. 48-in 48-də 12-nin 4 misli idi. İndi bizə 5 misli lazımdır. 12-nin 5 5 misli nəçə eləyir? 60. 60 bu şərti ödəyirmi? Xeyr. 600-də sıfır gəldə nəçə eləyir? 6. 6 60-dan 4 dəfəmi kiçikdir? Xeyr, 10 dəfə Yəngincə mahiyyət tam aydın oldu. Neynirsiz, əgər qaranlıq qaldısa, videonu izləyi təzələndə dala qaytarırsınız, bir də hissəyə isə baxırsınız ki, tam aydın olsun. Keçək növbəti suala. Növbəti sualdır. Bütün iki rəqəmli ədədlərin cəmi, onların hər birinin 3 v ayı artırıldıqda alınan ədədlərin cəmindən neçə v ay azdır? Bundan qabaqcı video izahlarda bu tiplər haqqında daha çox həll etmişdik. İndi burada İkinci nə sualı yerəşdiriblər ki, könlümüz şad olsun. Bütün iki rəqəmli ədədlərin cəmi, onların hər birinin 3 vadi artığıdır. Yadma saxıram ki, mənim bir rəqəmli 10 dənə ədədim var. İki rəqəmli 90 dənə. Bir rəqəmli niyə 10 dənədir? Yadda saxlayaq. 1-dən 9-a qədər və plus 1 dənə var orada sıfır. O da 10 dənədir. İki rəqəmli ədədlərim 90 dənədir. Üç rəqəmli ədədlərim 900 dənə. Dörd rəqəmli ədədlərim 9000 dənə. Artıq desəm 5 rəqəmli ədədləri təxmin elədik. 5 rəqəmli ədədlər neçənə olacaq? 90000-dən. 90 Bəli elə siz də düz fikirləşirsiniz. 90000-dən. 90 6 rəqəmli 900000-dən və s. İndi bütün 3 rəqəmli ədədlərin cəmi neçə olursa olsun heç bir fərqi yoxdur. Onların nə qədərdir? Hər birinin 3 vahid. Neynirik? Bütün 3 rəqəmli ədədlərimiz desən nədir? 90 dənədir. 90 dənə 3 artırmaq nə deməydi? 90-ı 3-ə vururam. 270. Cavabımız nə oldu? 270. Birdən burda 4 vahid hissə dedin, nə edəcəydim? 90-ı vuracağdım 4. Bəs birdən burda 8 vahid hissə dedin, nə edəcəyəm? 90-ı vuracağdım 8-ə. Və cavabımı alacağam. Yəqin ki tam aydın oldu. Yəni bunların cəmi neçə edirsə eləsə. Hər birin 90 dəfə. Baxın burda tam geniş yazım. 90 dəfə 3 artdırmaq 3^3 + 3 + 3. 3. Belə-belə artdırmaq elə 90 vursun 3 deməkdir. Yəqin ki tam aydın oldu. 429-da da cavabımız elədir. C variantı keçək 430 və sonuncu suala. 430-da artıq deyir ki, bütün üç rəqəmli ədədlərin cəmi, onların hər birini nə görürəm burada? 2 vahid görürəm. Artıq da alınan ədədlərin cəmindən neçə vahid azdır. Yadıma salıram ki, üç rəqəmli ədədlər neçə dənə idi? 900 dənə. 900-də hər biri neçə vahid deyir? 2 vahid. 900-ü nəyə vururam? 2-yə. Cavab neçə eləyir? -800. Cavabımız oldu D variant. Əgər bu tip e, suallardan daha çoxun işləmək istəyirsinizsə, bundan əvvəl hardasa 2 yoxsa 3 belə deyildi. Bundan əvvəl kanalda video izahlar bölməsinə girirsiniz. Orda izahlar var bu tiplərdən daha çox. Orda baxıb daha ətraflı məlumat əldə eləyə bilərsiniz. Video izah bu qədər. Umuram ki bir faydası oldu. Növbəti video izahlarda görüşərik. Hər birizə uğurlar olsun. Diqqətinizə görə sağ olun.